Selamiyyə. İsmail Zalov, siz burada nə gəzirsiniz? İsmail Zalov, siz kimsiniz İsmail Zalov? Təqdim edin İsmail Əlim. Siz nə vaxtdan polisə düzəlmişsiniz? İsmail Zalov, siz nə vaxtdan polisə düzəlmişsiniz? İsmail Zalov, gözlə gözlə! Kimərsə, gəlin! Getto. Ermen. Gel. Hal-hazırda İçərişəhər metro stansiyasının qarşısındayım. Deməli, ona yaxın müsahibat fəalı İçərişəhər metrosunun qarşısında aksiya etmək istəyərkən polis əməkdaşları tərəfindən saxlanılıb. Arif Hacılı müsahibat başqanı təxminən 2 saat əvvəldən saxlanılmışdı. Aksiya başlamamışdan əvvəl müsahibat gənclər təşkilatının sədri Elman Quliyev saxlanıldı. Jurnalistlər təzyiq göstərirlər, jurnalistlər peşə fəaliyyətinə mane olurlar ərazidə. İçərişəhər yarı qismən blokadaya alınıb. Ərazidə onlarla mülki və formada polis əməkdaşları var. Və bu qədər hal-hazırda. Командир! Bağla.
Canım ben kalamıyım oğlum. Yola aç, yola aç, çekil. Ver geçsin. Takdim elini. Polis nasıl yapacağız da sen kimsin? Kimdir? Ben polis değilim. Sadece kimim? Sadece. Sen kim amir beri? Polis değilim. Polis değilim. Aparın. Ya kes o zaman. Kes o zaman. Düş aşağı göre. Kes ona. Oğlum bana ne olur? Çıkmadır. Orada çıkma olmaz. Kes aşağı. Çıkma olmaz ona. Arka hava olsa. Şey çişçimi tutturdu da. Ben dağılıp. Buyurun gel. Lan bırakma da onu. Ben bırakma. Gel bu tarafa. Kes. Kes. Şimdi sen niye blok yapıyorsun? Demək, aksiya zamanı İsmail Zalov adlı bir şəxs mülki cəmlidir, vətəndaşdır. Heç bir polislə bağlılığı olmayan adamdır. Polis vəsiqəsi daşımır. Bu adam gəlib polisləri köməkli edirdi. Polislərlə bir yerdə insanları saxlayırdı, həbs edirdi. Və bizim etirazlarından sonra İsmail Zalov güvəkçi saxlanıldı, aparıldı, ərazidən uzaqlaşdırıldı. Hal-hazırda jurnalistlərin peşə fəaliyyətində maniyyətçilik törədirlər. Ərazidə polis kordonu qurublar. Jurnalistləri sıxırlar ərazidə. Düşmürəm dedim. Burdayım. Olar, mən suyun içə girməm çünki. Kes.
keç, keç, keç. Cümlensin! Kimsiz! Kimsiz! Kimsiz sen şerefsiz! Lan sen vurma! Kimsiz sen! Getiz. Özü təqdim edin. Lan yolda çap. Aa vurdu lan. Açlar. Hayır bırak. Yavaş verdi? Yığım abi gelmiş. Bir nəfər şəxs mənə toxunsa burada mənim fəaliyyətimə mane olsa ola mən müqavimət göstərəcəm. Biz bu qədər mərhəmədə bağışlanmağa layiq deyilsiniz. İnsanlara bu qədər burada zülm edirsin, jurnalistləri itələyirsin, yıxırsın. Hesab göz gəlinə bu qədər mərhəmət olmayacaqsan. Yox, yoxsun. Gəl bura. Açdın telefon. Boşaldım bura mən. Boşaldım bura mən. Əlinizdə jurnalistlərə təzyiq göstərməkdən çəkinmirlər. Əraziyə gəlməyə çəkinmirlər. Nə edirlər burada? Cəmaata mane olur. Toyumuz qalmışdı. Yerində çəkmək yoxdur. Deməli, aksiya arasında bəy gəlin gəlib keçdi. Bunu da görmək bizə qismət oldu ki, aksiyada bəy gəlin. Görə başımıza başqa nələr gələcək də. Ciddi-ciddi gedib çəkirlər deyə onlardan. Gönül top peşasıdır. Bu saata qədər onlarla müsavat partiyasının fəalı aksiya ərazisində yaxud evlərində Bakıya gələrkən saxlanılıblar. Jurnalistlərə qarşı təzyiq edib meydan polis çəkinmir. Bizi peşə fəaliyyətimizə mane olurlar. Hədəbir. Bezmisiniz? Sana prezimizi İlham Elbey qurban olar. Hamburg. Mən olmura. Özüm adım bədər oyum. Sakinin zafayı. Özüm meydan vuram. Prezident sizin bədər canımda. Müsavadın aksiyasında nə işiniz var? Gördüyünüz kaç çapetli?
ümid edirdim olsun ama yok olmuş. Hakikaten yok olmuş. Ağır olsun böyle dövlete. Versin kimi polislere. Geyin bir de daima. Nişanı verdim saklamadım. Son tarafta da ağır verdiğim olsun. Hep utandı sizi. Vicdan azabı çarptı. Çekil biraz. Gel daha benimle gidiyor. Vicdan azabı çarptı. Doğru soruşturalım. Çekti, çekti. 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 Daha gel. Yine Aksa'ya gelmiştiniz. Aksa'ya gelmiştiniz. Ne istiyorsunuz? Hiç kim aparmak istemiyorum. Sadece olarak. Yavaş. Ben çektim. Kabulü. Sıverdi. At şansın. Çocuk da vardı kardeşim. Değmiyorsun. Samiyat özümüz olabilir. Al. At her şey. Ne bu? Aa, o şey. Neyse hemen verdim ben. Neden de? İnternet var. Arazide internet var. Arazide internet de var, polis de var, jurnalist de var. Bir tane aksi iştirakçısı yoktu. Hocam beyler şu cerraha onu atardılar da. Hal hazırda paytaxtın İçəri şəhər metro stansiyası adlanan ərazisi polis mühasirəsindədir. Burada 100-dən çox mülki geyimində və 100-ə qədər formada polis əməkdaşları var. Qabaqlarında kim gəldi, kimi NITO gördülər, basırlar içəri. İçəri şəhər metro stansiyasının qarşısına gedirəm hal hazırda. İçəri şəhər metro stansiyasının qarşısında polis koridoru var. Polislər içəri şəhərə tam nəzarət edirlər. Nə çəkirsən? Başqasını qadır çəkməni. Ekşin olanı çəkir. Söndür. Anurla, sən kimsən mənə diktə eləyirsən nəyisi söndürüm ya yox.
Nədir Bakı Şəhər Baş Polis İdarəsinin mətbuat xidməti vəzifəsi? Bəli, buyurun. Sən mi dərgən? Verin mənə. Abi gözdə bir şəxs söhbət edirəm də qardaşı. Sən hamının niyəsə düyünəmə bir polisə... Qardaş, mənə niyə çəkirsiniz? Sən orada qaldın, getdin polisə xidmət üçün. 785. 785. 2090. 2090. 2090. Zərdə başı qəyəm tanım da. Allah qədər. Təhlük eləyin nurlar. Ay, mən nə Səşimə etsən, kamerayla. Təzik göstərmə cümlə. Təzik mətbuatı təzik var. Lütfən, yazanda şərtlərinizə diqqət edin. Mən asiyyəş taksi deyiləm, jurnalistəm. Yolu bağlamış, yolu bağlamış. Geç onu bağlamış. Geç onu bağlamış. Ayca. Hədi. Ha, çəkiş. Hə, dedim, ona görə dedim, qatırdı sən, sağ ol. Sağ ol, yaxşı. Dəb səsində mi yetişim? Dəb səsində mi yetişim? Dəb səsində mi yetişim? Göründü. Onların hamısı sənə nəyəsə gör ki, eləmək. Çək şunlarsıları aramdır. Çək şunlarsıları aramdır. Başa. Dur, onların kanıtlarına. Hansı cəmaatın? Burada polisdən başqa heçim yoxdur. Cəmaat da yoxdur yolun kəsə. Demə də. Kaş ki olsa. Təbriz bəy, cəmaatın yolunu niyə kəsirsiniz? Mənim bu sualını verin, cavab verən var. Bir də təkrar edin, sualınız. Müsahibətçi və yaxud prezident, nə bilim hansı qurumlar, kimə deyil. Bir nəfərə, yoxsa ümumiyyətlə cəmiyyət, xalqa, insana yaşama kimə deyil. Bizə heç nə lazım deyil, bizə rahat həyat lazımdır. Başqa heç bir şey biz istəmirik bu xalqda. Prezidentdən, müsabaqçıdan, o birisindən, bu birisindən. Heç bir şey istəmirik. Biz rahat, yaşam, həyat istəyirik biz. Biz yaşamaq istəyirik. Haqlarımızın tapdanılması bərpa olunsun. Haqlarımız, hüququmuz bərpa olunsun. Başqa biz heç bir şey istəmirik. Bütün fərqi yoxdur, bəs dadan. Bizə yaşamcısınız. Heç bir şey deyiləm, mən xalqam, mən insanam, mən qadınam, mən anayam. Mən yaşamaq istəyirəm, başqa heç bir şey istəmirəm mən. Bəs dadan. Sizə mani olan kimdir? Mənə mani olan hamıdır. Hər kəsdir mənə mani olan, yaşamağıma, haqqıma, hüququma, davranışıma, yeməyimə, içməyimə, hər şeyimə. Nədir problemləriniz xanım? Problemim, çoxdur problemim. Hamısını danışım. Birin deyin. Haqqım tapdalanır. Hüququm tapdalanır, mənliyim alçalır. Nə üçün? Çünki kimsəsizəm. Konkretləşdirək. Kimsəsizik, çünki fəsa. Bizə yaşamaq, yaşamaq, yaşamaq lazımdır. Hüquq lazımdır, haqq lazımdır, və salam. Gelməyim, da gelməyim, o geçsin. İndi onu buraq deyirsiniz. Təkdiz buraqın, get. Yalanın önlə əmək. Ha, provokasiya. Başa mə. Yol açın, cəmaat kəsdi gəlsin burda. Sənə görə mən. Ya özünə deyim, özünə yol açsan. Aha, saxlanma var. Hamı. Səçilirlər. Qurtamillər, səçilirlər.
xanım var, kişi var, oğlan var, uşaq var. Niyə yığışıbsınız? Niyə danışmırsınız? Mən danışdım, mən sözümü dedim. Niyə yığışıbsınız? Biriniz durun danışın da. Qorxursunuz, çəkinirsiniz. Ay, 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 Bir imkan verdi, çöreğimiz kazan. Dur, yıkıldı, yıkıldı. Dilemin mi? Telefonu daima sorunu saxlar, gözləri keçdirir. Çəkməsən belə tutarır. Birbirini çəkməsən belə tutarır. Aşık şehirlerinde. Bundan dönmür İlham Əliyev, indi baş təzik göstərir ona. Mən Tofiq Yaqubluya azadlıq tələb edirəm. Tofiq Yaqubludan bu hakimiyyət İlham Əliyev əl çəksin. Bu qədər. Yəni İlham Əliyev... Xanım, özünüzü təqdim edin, ad soyad, hansı partiyasınızsınız? Ay yol verin evine gelir de hanım. Yol açın ayı yolu ip bağlar. Çekil başta yol. Hanım gelmek istiyorsun. Hanım siz gitmek istiyorsun. Gitmek istemiyorum. Buyurun siz danışın. Siz danışın siz çekilin Arap olun. Yol açın sen de. Sen de çekilin. Ya hanım. Ben bu ağızları yıkarım. Aa durmayın. Hanım para var. Yolu bağlama. At yolu. At düşün aşağı. Aç şu. Aç şu. Bana hediyem. Burada burada. Koşun gelin oradan. Çek bir tarafa. Öyle bir şey. Çek bir tarafa. Kes o tarafa. Kes o tarafa. Yol at.
Kırıldı. Sen de telefon sayın orada. Ne sen? Bir tane elinde bir yantım bir şey verip ediyorum. Ay Fatma ne olur? Fatma! Polis olmanın ne çətinlikləri var? Polis olmağın olanı da bilərəm. Həmən polis olmaq. <da. gülüyor> Alım ondan sonra. Görürsən mən də sizdən alım. Ağlaq onu. Hər media ayrı-ayrılıqda. O dəni üçün bıraxma otaqda. Pardon. Başında şöyle tüp kalmış, tüp cidden aşır. Tarkandı. Ya bunu versin, neden versin? Bunlar da görüntü verelim. Bunlar da görüntü verelim. Bak adam. Hadi. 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 Hadi